kişi qısqanc olmalıdır, bəli. Çünki qadın onda hər zaman özünü lazımlı hiss eləyir. Qısqanclıq varsa sevgi də var. Qısqanclıq yoxsa sevgi də yoxdur. Yəni bir kişi əgər özünə yaraşdırırsa ki, Nigar xanım, bax özünüz təsəvvür edin. Bir kişi əgər öz qadınına yaraşdırırsa ki, qadın hardasa, kimlərlə, neçədə gəlib, neçədən gedib, nə edir, hansı ətrafdadır, yanında kim var. Əgər o özünə yaraşdırırsa onu, qadın evə gələndə artıq ona hörmət qoymayacaq və özünü lazımlı hiss etməyəcək. Yaxşı, və qadın qısqanc olmalıdırmı? Qadın da olmalıdır, amma qadın biraz çılğın qısqancı olmalıdır. Şirin qısqanc. Şirin qısqanclıq olmalıdır. O mənim düşüncəm biraz tərs mütənasibdir. Mən düşünürəm ki, ümumiyyətlə qısqanclıq olmamalıdır. Mənim dünyamda olmamalıdır. Mən düşünürəm ki, hər iki tərəf bir-birinə güvənməlidir. Bir-birinə sağlam bir münasibət qurmalıdır. Yəni, sən mənim yanımdasan və mən sənin yanındayam. Biz bir-birimizə arxa dirəyik. Biz əsla və əsla heç kəsə və heç kimə görə, hər şeyə rağmen biz bir qalayıq, biz divarıq və bizi sökülə bilmərik, biz dağıla bilmərik və hər hansısa bir kənar müdaxilə bizim münasibətin yanında çox cılız və zəifdir və ona görə də yəni mən yaraşdırmaram ki, mənim həyatımdakı bir şey qısqansın. Yaraşdırmaram ona verilən o dəyərdən. Çünki mənim verdiyim o dəyər var ki, o dəyər bir qaladır. O qalaya zəhmət olmasa hər kiçik, hər cılız bir fikir bildirilə bilməz. Və ya mənə olunan dəyərə mən hər cılız bir şey yaraşdırıb deyə bilmərəm ki, necə yəni? Səni mənim əlimdən kimsə alar və ya məni sənin əlindən kimsə alar bir anlayışı artıq münasibəti sual altına salmış mənim üçün hesab olunur. Mənim üçün əgər bir münasibət varsa o nidalıdır və ora o aidiyyatı yoxdur. Amma bəli, bir dediyinlə çox razıyam. Yox, qısqanclıq şirin şəkildə olanda o gözəldir. O, misal üçün deyirsən ki, nə qəşəngdir, bir gülməli bir səthi keçdi. Bilirsən necə, onu belə abartmadan, davaya çevirmədən, təhqirə keçmədən, şiddətə keçmədən, orada bir gülüşlə o bir-birinizi ay məni itirməkdən qorxursan mı, ay sən məni, nə bilim, ay sən mənim şirinim ürəyim. O da bir növ